Deməli, əziz dostlar, bu günlər 9 may qələbə günüdür. Əslində keçmişdən illərin əvvəl elə indi elə eləyirik para. Bu da yorğa yarışıdır. Bayaqdan o şəfşər gələ-gələ qasa-qasa çəkdim. Necə demişdimsə elə də gəldim gördüm də. Cıdır biraz dörnala tez qutarır, amma yorğa hansı Bakıdan olanlar uşaqlar var, digər bölgələrdə şəxsi öz adlardır. Binatçılıqda yarış, yəni həqiqətən baxan da var, gələnlər də var. Artıq insanlar arasında tanınır. Yəni belə deyək də, bir 10 il əvvəldə 2018-17-dən bəri lap yarışlar. 12, əslində 15-dən bəri görmüşəm. Və orada bir adı Maşdağalı Səməd idilər. 2, 4, 5 nəfərdilər deyəsən. Yarışda qalan 5 nəfər. O, belə məzəli yerişdi də. Yəni ki, o hamı gözləyir ki, tez getmək, amma bunlar uşaq, bu yeniyetmədir. Uşaq, oğlumuz yerində deyə bu. O maşallah, elə biz də o yaşda minsəydik. Mən düz deyim, mən minə bilirəm, amma da o elə də yoxdur. Dörnala gedəmirəm, aşıram. Qarabatımdan necə lütsən çırpıldımsa yerə, amma durdum təzədən də. Bu problem deyil, bunun yarışına da olur. Amma bəzilərinə asan gəlir, asan deyil bunu da saxlamaq da özünü. Hə. İnanırsan düşəndən sonra, yorğa dövrəndən sonra elə bilirdim ki, bütün o deyirlər, nə deyirlər, nehrə kimi də çağlanmış. Amma bir şey var da, böyrək də bütün orqanizmam sap-sağlamdır. Belə yarış saatı gedilir, burada kanallar çəkilir. Bu günlər möhtəşəm hava var, 23 dərəcədə isti var. Biri döndü, getdi, artıq gedir bax orada. O Səməd də gedən, hə? Muştağalı. Kəhər də, kəhər. Kəhər? Səməd budur. Məşq elə. Hansı? Kəhər. Buna bax, bu məzədə kayfdadır, bu birisi qabaqda gedən. Bunlar 5 tur atdı, 4-cü tur atdılar artıq. Atdılar. Atdılar. Burada bunlar hansı döngə ilə gedib hesablayırlar, bax qalibi. Hə, hə, sarı xəttdən, hə? Qum solağa girdilər. Buranı çəkir yalnız. Bugünkü operator Vüsal Azadidir. Əvvəl futbolu çəkirdi mən çox. Burada hal-hazırda dayanışma olub, bilinmir. Zolaq xətt, ikinci xəttə gedirlər. Bunlar dayanılıb, bilinmir. İndi. Yox, indi hərəkət edəcəklər də, çəkiliş olar. Çəkilişi qursunlar. Hə, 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 çəkiliş qurulacaq. Hal-hazırda dayanılıb, yarış saxlanılmış kimidir. Məsafələr zat. Burası CBC İdman kanalıdır. İctimai əvvəl çəkirdi, ictimai çəkir, çəkmir. Hə, çəkiliş başlanıldı artıq. Avtomobil gedə-gedə çəkilir. Arxada da xeyli tamaşaçı var, bir yandan gəlirlər, əməli başlayır. Start veriləcək indi. İkinci, bu neçənci mərhələdir artıq, ha? Məncə bu 5-6.